Təqdim edin. Mən İbrahimova Bahar, Əhliman qızı. İşğaldan azad olmuş hansı bölgədənsiniz? Xankəndi şəhəri, Kərkicahın qəsəbəsində 1969-cu il iyun 21-i anadan olmuşam. Orta məktəbi orada oxumuşam. Sonra isə təhsilimi davam etdirmişəm. Buyurun. Doğma yurdunuzu tərk etdiniz. 1988-ci il fevralın 13-də Xankəndində ilk nümayişlər başladı. Əvvəlcə dinc nümayişlər olsa da get-gedə silahlı toqquşmalara gətirib çıxardı. Və Xankəndində yaşayan az sayda Azərbaycan evlərini yandırmağa, onları iş yerindən qovmağa başladılar. Və Kərkicaha artıq Xankəndində Azərbaycanı qalmadıqdan sonra ilkin hədəf Kərkicahan oldu. Kərkicahan nə qədər müqavimət göstərməyə çalışsa da, həm düşmənin sayı çoxluğu, həm silahının çoxluğu onların öz kəndini tərk etməyə məcbur elədi. Hansı xatirələriniz var? Bizim kəndin çox gözəl mənzərəsi var. Bir tərəfdən baxdıqda Şuşa görsənir, Kirsdağları görsənir. Payız düşəndə oktyabrda yatıb gecə səhər ayılırdıq ki, Kirsin başı artıq qardır. Kərkicahan çox gözəl meşələrlə əhatə olunmuşdu. Həmin meşələrdə gözəl meyvə ağacları vardı. Alma, armud, quş armudu, zoğal, fındıq, qoz. Biz uşaq vaxtı çox xoşlayırdıq. Gedək meyvə yığaq, müxtəlif göy pencərlər yığırdıq. Yəni, həqiqətən o günləri çox xatırlayıram və çox sevirəm. Ümumiyyətlə, mən təbiəti çox sevirəm. Və yazda baxırdıq ki, fevral ayından artıq qaya başında fındıqlı zoğallar çiçəkləməyə başlayıbdır. Payız olanda həmin meşələrə baxırdın ki, qırmızı, narıncı, sarı yarpaqlarla, xəzan yarpaqları ilə bürünübdür bütün meşə. O qədər gözəl görsənirdi. Mən çox xoşbəxtəm ki, o torpağa yenidən ayaq bastım. Həmişə arzulayırdım və deyirdim, kaş ölənə qədər bir dəfə gedib mən o torpaqları görəydim. İndi xoşbəxtəm ki, çoxlarımızın, valideynlərimizin görmədiyi, arzuladığı, həmişə can atdığı arzuya mən getdim, çatdım. O torpaqlarda nəfəs aldım, ora ayaq bastım. Allah şəhidlərimizə rəhmət eləsin, dövlətimizi var eləsin. Yaxınlarınızdan döyüşdə kimləri iştirak edib? Atam, 2 qardaşım, ümumiyyətlə Kərkicahanda yaşayan insanların istər qadın, istər kişi, istər cavan, istər yaşlı, hamısı öz torpağını müdafiə eləməyə məcbur idi. Yəni, o kənddə kimsə döyüşüb, kimsə oturmurdu. Hamı döyüşürdü. Evinizlə bağlı hansı bir xəbəriniz var? Kəndin aşağı hissəsi, yəni Xankəndinə yaxın olan hissələrdə ermənilər yaşayıb, o evlər yaşayıb. Hal-hazırda mövcuddur daha doğrusu. Yuxarı hissələr isə yandırılıb, tamamilə yerlə yeksan olub. Sanki burada heç yaşayış olmayıbdır. Ona görə də bizə Kərkicahan qəsəbəsi ərazisi ayrılıb, Ərminavan deyilən hissədə bizim sakinlərə evlər ayrılıb. Yəni 2-3 dəfə köç olubdur, bir neçə ailə hal-hazırda yaşayır. Yəqin ki, ilk növbədə acınacaqlı şəraiti olan, yataqxanada yaşayan əhalini köçürür. Yəqin ki, növbə bizə də çatacaq. Və o günləri çox böyük həsrətlə gözləyirəm. Yurdunuzla bağlı hansı planlarınız var? Planlar, arzular çox böyükdür. Yəqin ki, köçdükdən sonra daha aydın və dəqiqlə məlum olacaq ki, mən nə istəyirəm. Mən ümumiyyətlə gəncliyi təhsilə səsləyərdim. Təhsilə çox böyük önəm verirəm. Arzu edərdim ki, Qarabağ gəncləri tək Azərbaycan daxilində olan ali təhsil müəssisələrinə deyil, həm də ki, xaricdə təhsilə daha çox önəm versinlər. Yaxşı kadr kimi, ləyaqətli vətəndaş kimi inkişaf eləsinlər, Qarabağa böyük layihələr gətirsinlər, inkişafında rol oynasınlar. Yəqin ki, gəncliyin istiqamətləndirilməsi istiqamətində onlara məsləhətlərimi əsirgəməm.